Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ötən gün taksi xidmətindən istifadə edən xanım sərnişinlərdən biri əxlaqsızlığa məruz qalıb. Baku Vez xəbər verir ki, məsələnin ictimaiyyətləşməsindən sonra 1972-ci il təvəllüdlü taksi sürücüsü polis əməkdaşları tərəfindən müəyyən olunaraq saxlanılıb. Onun barəsində əmələ görə inzibati icra işi aparılıb. Hazırda araşdırma aparılır. Qeyd edək ki, sosial mediada geniş müzakirə obyektinə çevrilən hadisə ilə bağlı xanım sərnişini qınayanlar da olub. Onun taksi sürücüsü ilə mülayim danışması bir mənalı qarşılanmayıb. Taksi sürücüsü tərəfindən əxlaqsızlığa məruz qalan xanım onu qınayanlara cavab verib. Siz mənim yerimdə olsaydınız, o maşında tək idim və axşam vaxtı maşında qapılar kilidli idi. Mən onunla agresiv danışsaydım maşını başqa yerə sürüb başıma oyun açardı. Nə qədər düşüncəsiz zəif insanlarsınız ki, buna nə ad qoyursunuz? Rəvaz verən insan heç vaxt video çəkiliş edib ictimaiyyətləşdirməz. Az da olsa bir-birimizə düşmən olmayaq. Unutmayın ki, bu hadisə bütün insanların, hətta sizin xanımlarınızın da başına gələ bilər. Taksidə baş verən əxlaqsız durumla bağlı şirkət də reaksiya verib. Yaranmış hadisə barəsində xəbərdarlıq və müştəri ilə bu barədə danışıqlar aparılıb. Sürücünün bu cür hərəkəti qəbul edilməzdir və servis bu barədə lazım olan tədbir görüb.